Zaqatalada 56 yaşlı kişi bıçaqlanaraq qətlə yetirilib, oğlu isə bıçaq xəsarətləri alıb. APA xəbər verir ki, hadisə oktyabrın 23-də axşam saat 23:00 radələrində rayonun Danaşı kəndində baş verib. Kənd sakinləri 1963-cü il təvəllüdlü Abakar Salamoğlu Zutov, onun oğlu 1991-ci il təvəllüdlü Həmzət Zutov və onların həmkəndisi 1990-cı il təvəllüdlü Abdul Rəcəboğlu Ayalov arasında hələlik istintaqa məlum olmayan səbəbdən dava düşüb. Dava zamanı Abdul Ayalov üzərində olan bıçaqla Abakar Zutova və onun oğlu Həmzət Zutova xəsarətlər yetirib. Ağır bıçaq xəsarətləri alan Abakar Zutov Zaqatala rayon mərkəzi xəstəxanasına aparılarkən yolda ölüb. Oğlu Həmzət Zutova isə sol əlin və sol kürəyin kəsilmiş-deşilmiş bıçaq yarası xəsarəti diaqnozu qoyulub. Xəsarəti yüngül olduğundan ona xəstəxanada ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Həmkəndisini bıçaqlayaraq qətlə yetirən Abdul Ayalov Zaqatala rayon polis şöbəsinin əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Zaqatala rayon prokurorluğunda cinayət işi başlanılıb. Araşdırma aparılır.